Xanımlar, yeni zakazımı göstərmək istəyirəm. Deməli, yeni katalogumuzu zakaz eləmişəm və mənim zakazım. Ağzı belə bağlı gəlir zakaz. Açdım. Deməli, Tik Beauty Cafe seriyasının belə bir parfumudur. Yəni millisi də çoxdur, baxın. 50 milli və böyüklüyünə baxın. Beauty Cafe Caprice. 9 nömrəli katalogumuzda yeni bir Beauty Cafe olacaq. Onun probnikini zakaz eləmişəm. Onun probnikini Beauty Caprice'in yeni Beauty Cafe'nin yeni parfümünün probnikini zakaz eləmişəm. Çox qəşəng parfümu var. Və yeni bir dənə də parfümümüz olacaq. Onun da probnikini, bir də 8 elementin yeni çıxan versiya probnikini itirmişdim, yenisini. Baxın, zakazın içində nədir? 3 dənə belə bir bədən kremi, əlavə bu kremlərdən ətraflı məlumat çəkəcəm. Baxın, bu neçənci dəfədir bunu zakaz edirəm. Bu da yeni kataloqum. Çox adam yazır ki, kodu vururuq, çıxmır. Çıxmır, mən VIP olduğuma görə öncədən zakaz edə bilirəm də. 9 nömrəli kataloqda olacaq. Yəni 9 nömrəli kataloqun yeni məhsuludur. Yeni kataloqdan zakaz edə biləsiniz. Burada çox məhsullar yenidir. Yəni var yeni məhsullar. Yəni bir də kodunu göstərim. Aha. Deməli, belə bir seriya, Omega seriyası, yəni Omega turşularla olan bir kremdir, üz yuma gelidir, gecə-gündüz kremi və üz yuma geli. Bunu zakaz eləmişdim, aldılar, birini də istədilər və korичневый rəngdə bleskdən, baxın, axırıncı olan da budur zakazımın içində. Bunun da bəzi rəngləri qutardı, yenidən vurdum. Qiyməti xanımlar çox-çox münasibdir. Bunu həm xanımlar istifadə edə bilər, həm yeniyetmə qızlar da istifadə edə bilər. Tərkibi çox qəşəng vitaminlidir, dodaqlarımızı yayda nəmləndirir və qəşəng göstərir. Bir də yayda pomada o qədər adam vura bilmir də. Yay fəslinə belə blesk balzamlar daha məsləhətlidir. Bu mənim zakazımdır, çox böyük zakaz deyil və onu ən əsas onu göstərmək istəyirəm ki, baxın, mənim çekimdə 53 manatdır, ancaq ödəniş, baxın, ödəniş ancaq 34 manatdır. Yəni onu demək istəyirəm ki, səhifəmdə endirim oturur. Yox, ödəniş də bundan da az olacaq. Mənim səhifəmdə endirim olduğuna görə mən zakaza 53 manat yox, 53 manat yox, 34 manat ödəmişəm. Hələm kataloq qiyməti ilə də daha da baha olacaqdı. Ona görə mənim səhifəmdə endirim olduğuna görə daha çox endirimlərlə yararlanıram. Bundan ətraflı məlumat kim istəsə öyrənmək, bilmək, səhifədə nömrə var, yazarsınız. Siz də belə endirimlərlə necə yararlanarsınız?